Benim özüm Çenlibel'de yaşıyorum şu an. Veteranım. Oğlum da Fakültat Ağdam'da Mahir. Tovuzun Ağdam kendinde yoksa bu Değil, başka? Tovuzun Ağdam kendinde. Hı. Tam burada. Maydin'de. Ha. Harbi kulluqçu. Özümüz de kim biz hayatı boyu daha evimizi qovaq. Mən uşağımı orada qovub hara qaça bilirəm. Biz arxasında qovaq. Biz arxasında qovaq. Mən hayatı boyu elə ölsəm də burada öləcəm. Mən gedib o düzdə qova bilmərəm. Sabah sərbəst otururam. Allah hökumətimizin də canını sağ eləsin. Könüllüyəm, veteranam. Gəlsin desin, dəstənizi yığın, çıxın ora mənim gözümüzdür. Bu nə söhbət? Döyüşməyə hazır. Bəli, mən hazır. Hamımız hazırdır, hamımız. Hamımız. Böyüklü, kiçili. Ailəmiz gedir yanına, ailəli hamımız.